Bismillahir-Rahmanir-Rahim. Elhamdülillah, Rabbil-Alamin. Sallallahu əla Muhamməd və ali-i-hi-n-tahir. Əziz qardaşlar, Allah kəlməsinin 571-də anadan oğul peyğəmbərə nə daxili? Mən sizə bunu sübut eləmək istəyirəm. Gəlin baxaq. Allah kəlməsi əbcəd rəqəm sistemi ilə əlif 1, ləm 30, ləm 30, hə 5dir. Bu da 66 edir. 66-nə əgər biz kiçik əbcedlə toplaysaq, 6 topla + 6 = 12. 12 mom edir. Amma mən sizə bunu yox, başqa bir şeyi göstərmək istəyirəm. Allah kəlməsinin qardaşı var. Hərflərin yazaraq əbced olaraq hesablasaq necə olar? Əlif 1 olmağına baxmayaraq yazılışı bu, bu cür olur. Əlif, ləm, fə və tənvin dammə. Bu da 111 topla 50 olur. Fikirlərin topla 50. Nə üçün belə olur? Çünki əlif 1-dir, ləm 30-dur, fə 80-dir, cəmi 111 və topla 50 tənvin dammə. Ləm 30 olmağına baxmayaraq, ləm 30, əlif 1, mim 40, tənvin dammə 50 olur. Yəni nun səsi olduğuna görə 50 olur. Amma biz burada əlif oxunmadığına görə əlif oxumayaraq 71 yox 70 toplu 50 deyəcəyik. Bu üç ləmin üçü də bu cür gedir. 1 ləm, 2 ləm və təşdidin altında olan gizli 3-cü ləm. 1 ləm, 2 ləm, 3 ləm. Və hə hərfi, hə hərfi 5-dir amma üzərində əlf olaraq yazılar, hə və əlif olaraq yazılar, həun. Biz əlif oxunmadığına görə 6 yox, buna 5 deyirik öz rəqəm olaraq. 5 topla 50 55 edir. Bəs biz bunları 111 70 70 70 və 5-i toplasaq neçə edir? 326. 326-nın üstünə 250 gəlsək, yəni 5 dənə 50-ni 576 elir. 576 Hzrət Peyğəmbərin sallallahu alayhi ve alihi ve sellemin anasına qoşulduğu ildir. 570 və ya 71 zənadan olur. 576-da anasına qoşulur. Həlimə xanım sud anası onu anası Əminiyə təhfil verir. 576-da həm də anasından təxminən 576-da da anasından ayrılır. Anası vəfat edir. Əgər biz bu cür baxsaq, anasına qoşulma və ya anasından ayrılma. Yəni 576-dan 5 çıxanda 571 alınır. Bəs nə üçün 5 çıxarırıq? Çünki Allah kəlməsinin qardaşlar Xəçü anası, xə çərfi, anası hədir. Yəni nə əlifləm, ləm. Əlifləm burada şəms hərfi olaraq gəlibdir. Sonradan kəlmənin üzülüb ləm hərfi isə əsasdüyül ilah kəlməsindən törənib Allah kəlməsi. Əl iləhdir, miflər Allahdir. Və deməli nə əlif, nə ləm, nə də bu biri ləm i çox stil, ana deyil, ana hərif, ana kəlmə hədir, yəni o deməkdir. O o olan Allah. Huva kəlməsi. O kəlməsindən, huva kəlməsindən, hu kəlməsindən turanı və Allah kəlməsi o olan Allah. Və ona görə də Allah kəlməsinin anası hədir. H hə hərfidir və biz h-ni ayırsaq Yəni ananı baladan ayırsaq, nə olur? 576-dan çıxsaq 5-i, yəni həni 571 qalır. Yəni burada sanki Hz. Rəsulullahın anasına qoşulmağı və ya anasından ayrılması kimi biz fəlsəfə yükləyə bilərik bu əbcəd rəqəm sistemi ilə. Bəlkə də burda bu mənim öz təxəyyülümdür, amma ola bilər ki, Burda həqiqətən həqiqət payı ola